Prezident İlham Əliyev Ulu Öndərin anadan olmasının 99-cu il dönümü ilə bağlı məlumat paylaşıb. Bu barədə dövlət başçısının sosial şəbəkə hesablarında paylaşım edilib. Paylaşımda Ulu Öndərin Azərbaycan mənim ürəyimdir, Azərbaycan mənim nəfəsimdir, Azərbaycan mənim həyatımdır sözləri yer alıb. Xatırladaq ki, mayın 10-u Ulu Öndər Heydər Əliyevin anadan olmasından 99 il ötür.